Bugün saat 15 radələrində bir qrup şəxs Müsavat Partiyasının qərargahı qarşısında aksiya keçirib. Müsavatın mətbuat departamentindən verilən məlumatda bildirilir ki, hakimiyyət tərəfindən öyrədilmiş bir qrup insan partiyanın qərargahı önündə toplaşaraq Müsavatın İsa Qəmbərin və Arif Hacılının ünvanına təhqirlər söyləyə bilər. Aysağında, yaxşı biz gənclərə sən məlumat ver görür, sən öz yoldaşına tahtiyə olmuyor, öz yoldaşın, öz atasını gətirə yetirən qadını saxlamışsa, sən necə bir dövlətin tərəfində durub dövlətimizi qoruya bilərsən? Sən bizə cavab ver, ver cavabı oğraşı, bir oğraş. Məhməd Əmir Əxilzadə ideologiyası altında gizlənməyin, Azərbaycan xalqına xəyanət etməyin, ermənilərlə görüşməyin, bütün Azərbaycan gəncisi, bəllidir, bütün Azərbaycan gəncisi, gəncilər gəncə səhvən hesabat istəyir, Azərbaycan gəncisi ilə hesabat ver. Var olsun. Var olsun. Var olsun. Bir daha çıxsın, bizə bir söz desin. Əgər o kiliyini göstərdirsə, bizə bir söz desin, gəncləri, bizə biz məlumat versin. Biz hamımız yerişmişik məlumat almağa. Bir məlumatın varsa, deyil, bilək. Ayətlə qəmbər, sən hakimiyyətdə olduğun dövrdə, siyasətlə müxalifət olanda, sən milli məclisdən deputatların sözünü kəsirdin. Buydu sənə tutanablığın. İndi burada demokratiyadan danışırsan. Bugün Azərbaycanda kifayət qədər demokratiya, tutanablığı özün, qaç sözün deyil. Sənin hiç olmasa bu tutanablığından demokratiyadan danışmağa haqqın yoxdur. Sənə ağır olsun. Şərəfsiz olduğuna qərar verə bilməzsən. Çünki sən hakimiyyətdə olduğun o bir il müddətində nə oyunlardan çıxdığın,